Bugün səhər saatlarında Ucar rayonunun Alpı kəndi ərazisində 50 yaşlı Qara Hüseynovun və 47 yaşlı Nərman Cəbərovun idarə etdiyi KAMAZ markalı yük avtomobilləri toqquşub. Bu zaman Qara Hüseynov hadisə yerində dünyasını dəyişib. Qəza yerinə gələn xilas edicilər onun cəsədini çıxarıb və adiyyat üzrə təhvil veriblər. Digər sürücü Nərman Cəbbarov müxtəlif dərəcəli bədən xəsarətləri ilə Ucar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Bugün səhər saatlarında təcili yardıma çağırış oldu. Dərhal təcili yardım briqadası ilə hadisə yerinə yollandıq. Məlum oldu ki, iki KAMAZın toqquşması nəticəsində bir nəfər hadisə yerində dünyasını dəyişmişdir. Digər yaralını isə ağır vəziyyətdə xəstəxanaya yerləşdirdik. Daha sonra ki, xəstənin xəsarətləri, bədən müxtəlif nahiyələrinin əzikləri, sıyrıq və kəsilmiş yaraları ağır vəziyyət ağır olduğu üçün dərhal tərəfimizdən müayinə və müalicələr başlandı. Hal-hazırda vəziyyəti stabil ağır olaraq qalır.